Keçmiş Nəqliyyat Naziri Ziya Məmmədovun onun əqrəbəsi tərəfindən fəaliyyətim çıxılmaz vəziyyətə salındı. Bununla əlaqədar Baş Prokurorluğu Ağır Cinayətlər İdarəsində araşdırma başlamışdı. Bu günə qədər də həmin istintaq sona yetməmişdi. Kanalımıza müraciət edən Dönməz Məmmədov bildirir ki, ona məxsus Amaldi MMZ-nin fəaliyyətinə Keçmiş Nəqliyyat Naziri Ziya Məmmədovun qohumları tərəfindən əngəl yaradılıb. O, bununla bağlı Baş Prokurorluğa müraciət etsə də bugünə qədər heç bir nəticəsi olmayıb. Şikayətçi deyir ki, hələ 2016-cı illərdə Sumqayıt Şəhər İcra Hakimiyyətinə başçı təyin edilən kimi onun fəaliyyətinə maneələr yaradılıb və 2021-ci ilin yanvar ayında ona məxsus MMZ-nin fəaliyyəti Polis və İcra Hakimiyyəti tərəfindən ələ keçirilib. Bununla yanaşı ona məxsus digər rayonlarda olan sahibkarlıq obyektlərində də oxşar hal yaşanıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Amaldi MMC-nin baş direktoru Dönməz Məmmədov. Müharibə veteranı və sahibkarı. 2014-2015-ci illərdə Keçmiş Nəqliyyat Naziri Ziya Məmmədovun onun əqrəbəsi tərəfindən fəaliyyətim çıxılmaz vəziyyətə salındı. Bununla əlaqədar Baş Prokurorluğu Ağır Cinayətlər İdarəsində araşdırma başlamışdı. Bu günə qədər də həmin istintaq sona yetməmişdi. 2016-cı ildə Sumqayıt Şəhər İcra Hakimiyyəti yeni təyin edilən kimi mənim fəaliyyətimi ələ keçirmək üçün müxtəlif vasitələrdən istifadə etdim. Ancaq həmin dövr Sumqayıt Şəhər Polis İdarəsində işləyən məsul şəxslər bu cinayətlərin heç birində iştirak etməmişdi. 20 yanvar 2021-ci ildə isə Sumqayıt Polisi və Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən fəaliyyətim zəbt edilmiş və bununla əlaqədar aidiyyatı qurumlara müraciət etsəm də bu günə qədər də hələlik nəticəsi yoxdur. 2016-cı ildə əlavə regionlarda fəaliyyət göstərdiyim bir sahə rayonunda isə bununla demək ola bilər ki, oxşar hadisə baş vermişdi. Rayonlarda məmurlar, sahibkarları müxtəlif bəhanələrlə sıxışdırıb, aradan götürürlər. İsmaillı rayonunda yerli məmurlar sənə saxtalaşdırılmaqla mənim fəaliyyətimi çıxılmaz vəziyyətə salmışlar. Bununla əlaqədar əlimdə olan bütün sübut sənədləri hüquq mühafizə orqanlarına təqdim etsəm də heç bir araşdırma aparılmamışdır. 8 oktyabr 2019-cu ildə Ali Məhkəmənin 12 vərəqi Baş Prokurorluğa qaytarıb araşdırma göndərsə də Baş Prokurorluq İsmailə Prokurorluğa, İsmailə Prokurorluğu isə bu cinayəti açmayan və gizlədən maddi məsul şəxs olan İsmailə Məhkəməsinin hakimi Rafail Şirinova göndərmişdir. İllər keçəndən sonra isə Rafail Şirinov belə bir məktub göndərib ki, onun icrasında mənə aid hər hansı bir sənəd yoxdur. Mən burada Ali Məhkəməyə, Baş Prokurorluğa üzr tuturam. Siz cinayətin açılmasını istəmirsiniz, yoxsa cinayətin gizlədilməsini? Bəli, burada cinayət gizlədilir. Rafail Şirinov illərlə o sənəti saxladım, sonra isə ona aid icraatında olmayan bir sənətin olmadığını bildirim. Mən sizə təqdim etdiyim sənətdə isə dövlət məmurlarının arxivə qədər gedən cinayətin açılmasını göstərmişəm. Hansı səbəbə cinayət yenə də gizlədilir?